Salam hörmətli dinləyicilər, bu günlər biz azıq qiymətlinin satışını keçirik. Azıq qiymətli, sənədlər azıq qiymətli, azıq qiymətlinin çıxması bu tema. Biz hansı azıq qiymətlini satacaq? Ehtiyatda olan azıq qiymətli. Əgər istifadədə olan azıq qiymətlini satırıq, tam ki, vermişik onu istifadəyə, indi biz bunu satırıq. Amma bizdə ehtiyatda olan, ambardadır, hələ istifadəyə verilmir. Seçirik, alıcı tutalım ki, 62 kim alır? İpək yolu alır. Müqaviləsi, əsas müqavilə. Və burada belə bir işarə var, doldurma. Doldurmağa vurduqda ambarda nə qədər az qiymətimiz var, qiyməti, məbləhi, hamısı və miqdarı, neçə dənədir göstərilir. 49 əlcəyimiz var. Kaskad 9 dənə. Keçən dərsdən önce bir əlcə vermişdi istifadəyə, bir də kaskad. Yəni, ambarda olanlar bunlardır. Ki, verən hesab ehtiyatda olan budur. 12.1 yəni. Burada bütün ambarda olanlarımız görsəndi, amma bizə bu lazımdır. Düzəldirəm, 10 dənə bundan satıram. Neçə manatdan satıram? 2 manatdan. Burada ambarda olan qiymət göstərir. Ambara hansı qiymətini daxil eləmişəm? Satışı mən 2 manat edirəm. Avtomatik olaraq hesabladı. Da kaskada satmıram. Mən kaska lazımdır. Bozdum. OK vururam. Travesti dokument. Düşdü. Baxırıq. İndi buna provodkasına baxırıq. 12.1.48. Ki verin 48-i 76-ya burada hesablayır. Artıq biz İpək yolunun bizə olan borcunu 62-də yox, 76.1-də axtıracaq. İndi isə gəlin, bunu yoxlayaq. Deməli, hesabla, hesab üzrə 76-ya baxır. 76.1. Dəqiqə bunu bağlayayım. Əlavə damaları bizə maşa çıxıram. İpək yolu. İpək yolu ki, vəzi 23 manat 60 qəpik. Yəni, bizə borcudur. Deyək ki, tam ki, İpək yolu gətirdi, pulu ödədi. Yəni, borcunu bağladı. Ərcən pulu idi bu. Biz İpək yolunu satmışdıq. 3 manat 60 qəpik. Deyirəm ki, indi bu gətirdi, pulu ödədi. Deməli, gedirəm sənədlər, kasamızı ödədi. Artıq mən burada 76.1 yazıram, 62 yazmıram. Enter. Alıcı İpək yolu idi bizdə. O 23 manatı ödəyib. Enter. Əsas müqavilə. Enter. Düşdü. Əsası nə yazıram? Tamam ki, əlcək pulu. Tamam deyənlər, əlgidə əlcək puludur. Bunları doldurdum. Burada da manatı seçmişəm. Qiymətini yazıram. 23 manat 60 qəpik. OK vururuq. Travesti dokument vururam. 76.1-i yoxlayam. Gəldim mi? Artıq damala yoxa çıxır. Görürük ki, burada 23 manat 60 qəpik artıq, yəni onun bizə borcu qalmır. Həmkarlar ittifaqında da biz hesablaşmışıq. Borcumu, yəni borcu yoxdur. Dərsimiz sona çatdı. Diqqətinizə görə çox sağ olun, gələn dərslərə.